Bugün Yasamal və Binəqədi rayon icra hakimiyyətlərində də silahlı qüvvələrin yaranmasının ildönümə və vətən müharibəsi zamanı ərazilərimizin işğaldan azad edilməsi uğrunda aparılan döyüşlərdə şəhid olan şəxslərin ailə üzvləri və qazilərlə görüş keçirilib. Vətən müharibəsinin günlərindən Yasamal rayon sakinlərinin fəal şəkildə ordu sıralarına qoşulduğunu söyləyən Yasamal rayon icra hakimiyyətinin başçısı Elşad Həsənov adı çəkilən rayonun 33 şəhid verdiyini bildirib. Təltif edilməkdən qürur duyduğunu deyən vətən müharibəsi qazisi Ülvi Əliyev dövlət tərəfindən göstərilən diqqət və qayğıdan məmnunluğunu ifadə edib. Bizdə bu günləri iki qat sevincdir. Həm silahlı qüvvələrin yaranma günüdür və həm də 44 günlük müharibəmizdə qələbə çalmışıq və buna görə cənab prezidentimizə təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Şəhid ailələri, qazilər və müharibə iştirakçılarının daim qayğı ilə əhatə olunduğunu söyləyən qazi Rəhim Həmzəyev isə sevinç hissləri keçirdiyini qeyd edib. Ayın 5-i Ali Baş Komandamızın əmri ilə səfərbərliyə elan oldu. Orduya çağırılmışam. Füzulidə döyüşlərdə iştirak etmişəm. Orada yaralanmışam. Biz həyəcanlıq var da yəni. Daha sonra hərbi qulluqçulara orden və medallar təqdim olunub. Binəqədi rayon icra hakimiyyətində keçirilən tədbir isə dövlət himnimizin səsləndirilməsi və vətən müharibəsi dövründə ordumuzun şücaətini əks etdirən və Azərbaycan Prezidentinin xalqa müraciət kadrlarına ibarət video çarxla başlanılıb. Tədbiri giriş nitqi ilə açan rayon icra hakimiyyəti başçısı İlxan Allahverdiyev, silahlı qüvvələrin modernləşdirilməsi, maddi texniki bazanın ən müasir standartlar səviyyəsinə çatdırılması sahəsində mühüm işlər görüldüyünü bildirib. Tədbirdə dövlət başçısının müvafiq sərəncamlarına əsasən ölümündən sonra təltif edilən şəhidlərimizin ailə üzvləri, qazilər və vətən müharibəsi iştirakçılarına medallar təqdim olunub. Qeyd edək ki, tədbir bədii hissə ilə sona çatıb.